birinci və ikinci Qarabağ müharibəsində döyüşən ermənilərin Yerkrab batalyonu Azərbaycan ordusunun Zəngəzur vilayətini işğal etməsi təhdidinə qarşı bütün üzvlərini yenidən silahlandırmağa çağırıb. Batalyon rəhbəri Sasun Mikayelyan yaxın zamanlarda 16-75 yaş arası bütün üzvləri ilə birlikdə təlimlər keçirəcəklərini bildirib. Qeyd edək ki, 2 gün əvvəl Azərbaycan Respublikası Müdafiə Nazirliyi 10 min nəfər şəxsi heyətin qatılacağı antiterror əməliyyatlarının təlimləri haqqında xəbər vermişdi. Ardınca isə Ermənistan tərəfi də həmçinin hərbi təlimlər keçirəcəyini rəsmən bəyan etmişdi.